Salam əzizlərim, hər vaxtınız xeyir. Bugünkü mövzumuz hikmət və yumorla bağlıdır, hansı ki biz onu iş dəftərindən nəzər salırıq. İfadələrlə izahlara uyğunlaşdır. Baxın, burada ifadələr verilib, hansı ki dərslikdə bizə söz boğçasında təqdim olunmuşdu bu sözlər. Tərkini almaq, əlacı kəsilmək, qulp qoymaq. Tərkini almaq nə idi? Baxın, burada yazılıb. Atı və ya eşyəyi sürərkən, kimisə arxada otuzdurmaq, yəni əvvəl özün minirsən, sonra arxana kimisə otuzdurursan, yəni arxanda əyləşdirirsən. Bu tərkinə almaq deməkdir. Deməli, 1-ə yazırıq, daha doğrusu 2-ə yazırıq, A. Əlacı kəsilmək. Əlacı kəsilmək, yəni ümidini üzmək, əlini üzmək, bu mənada çarəsiz qalmaq. Hansı uyğun ola bilər sizcə? Baxın. Çarəsiz, ümitsiz qalmaq, çıxış yolu tapa bilməmək. Deməli, biz nə deyəcəyik? 3-ə nə aiddir? 3-ə B-ə aiddir. Daha sonra qulp qoymaq. Qulp qoymaq, burada da yazılıb, nöqsan tapmaq üçün bəhanə axtarmaq. Bu, yəni, mız qoymaq sözünə də uyğundur. Eşitmişsiniz bəlkə də. Yəni, ən yaxşı bir şeydə belə nəsə səhv axtaranlar, nəsə nöqsan axtaranlar deyir, hər şeyə də mız qoyur. Yəni, qulp qoyur, bir bəhanə axtarır. O mənada. 1-ə də yazırıq. C. Keçək növbəti tapşırığa. Lətifəni oxu. Gülüş yaradan cümlələrin altından xətt çək. Bir gün Molla Nəsrəddinin qonşusu onun yanına gəlir. Molla, eşyəyini ver, bazara getmək istəyirəm. Molla andaman eləyir. Valla, eşyə evdə deyil. Uşaq buğda yükləyib, dəyirmana aparıb. Elə bu vaxt eşyəyin səsi gəlir. Bunu eşidən qonşu deyir. Molla, utanmırsan, eşşək tövlədə ola-ola mənə yalan deyirsən? Molla hirslənib deyir. Mən boyda axsaqqal kişiyə inanmırsan, tövlədəki eşşəyə inanırsan? Burada bizə nə demişdi? Gülüş yaradan cümlələrin altından xətt çək. Deməli, burada gülüş yaradan, məsələn, baxın, elə bu vaxt eşşəyin səsi gəlir. Daha sonra elə bu da, Molla utanmırsan, eşşək tövlədə ola-ola mənə yalan deyirsən? Mən boyda axsaqqal kişiyə inanırsan, tövlədəki inanmırsan, tövlədəki eşyə inanırsan. Yəni, bunlar da əsas gülüş yaradan cümlələrdir. Çünki nə üçün? Baxın, deyir ki, uşaq buğda yükləyib, dəyirmana aparıb. Elə bu vaxt eşyəyin səsi gəlir. Bu istər-istəməz, yəni, oxuyucuda gülüş doğurur. Daha sonra, mən utanmırsan, eşyə tövlədə ola mənə yalan deyirsən. Cavabında da deyir ki, mən boyda axsaqqal kişiyə inanmırsan, tövlədəki eşyə inanırsan. Əlbəttə ki, bu cümlədə istər-istəməz oxucuda təbəssüm yaradır. Hansı atalar sözü lətifənin ideyasına uyğundur? Baxaq, yalançının evi yandı, heç kəs ona inanmadı. Böyük danışanda kiçik susar, yalançının şahidi yanında olar, sözün düzünü zarafatla deyərlər. Burada yalançının evi yandı, heç kəs ona inanmadı. Düzdür, bir yalanla gedir söhbət, amma bu mətnin ideyasına uyğun deyil. Yəni, nəticə itibarilə Molla özü hər kəsə car çəkib yalan danışmamışdı. Yəni, qonşusu onun ayağına gəlmişdi. Ona görə, yəni, ümumiyyətlə, bu mətnin ideyasına uyğun bir fikir deyil. Böyük danışanda kiçik susar. Burada böyük və kiçik söhbəti olmadı. Əgər yenə düşünürsünüz ki, mən boyda axsaqqal kişi inanmırsan, tölədə kişi inanırsan, yəni, bu da deyil. Bu, o demək deyil ki, hər böyük bizə yalan danışa bilər. Yəni, mətnin ideyası bundan ibarət deyil. Yalançının şahidi yanında olar. Bunu saxlayaq, sözün düzünü zarafatla deyərlər. Burada Molla sözünün düzünü demədi, əksinə yalan danışdı. Ona görə C də gedir. Yerdə nə qalır? C qalır. Nəyə görə desəz C? Baxın, burada. Deyir ki, elə bu vaxt eşşəyin səsi gəlir. Yalançının şahidi yanında olar. Yəni, eşşəyin, o deyir ki, yox, eşşəy evdə yoxdur, uşaq burada yükləyib, dəyirmanı aparıb. Amma arxadan da, yəni tövlədən eşşəyin səsi gəlir. Yəni, ona görə yalançının şahidi yanında olar. Lətifədəki Molla obrazına münasibət bildir. Necə münasibət bildirər uşaqlar? Sizcə Mollanın axsaqqal olmağı ona bəraət qazandırır ki, o yalan danışsın? Məncə yox. Məncə Mollanın davranışı yanlışdır. Gəlin, onu yazaq. Mən əvvəlcə sözləri deyirəm, daha sonra isə yazacağım. Məsələn, məncə Mollanın davranışı yanlışdır. Molla öz qonşusuna nə etdi? Yalan danışdı. Eyni zamanda da yalan dediyini də hələ bir üstəlik boynuna almadı. Daha sonra da vəziyyətdən çıxmaq üçün indi sözünü zarafata saldı, dedi ki, yəni, hə, bəs belə. Amma, yəni, yanlış idi, dedi. İndi isə gəlin, onu yazaq.
Deməli, yazdıq. Məncə, Mollanın davranışı yanlışdır. Molla öz qonşusuna yalan danışdı. Yalan dediyini də boynuna almadı. Vəziyyətdən çıxmaq üçün sözünü zarafata saldı. Yəni, bu kimi bu şəkildə yaza bilərik. Davam edirik. Elə cavab variantı seç ki, lətfə yaransın. Lətfə yaranması üçün eynəməliyik. Sonunda gülüş doğuran, yəni oxuyanda oxucunu üzündə təbəssüm yaratsın. Belə bir variant seçməliyik. Sonuncu dərsdə müəllim soruşur. Seymur niyə yoxdur? Kimsə bilirmi? Seymurun dostu tez dillənir. Baxaq variantlara. Anası gəlmişdi, birlikdə direktorun otağına getdilər. Sizcə, biz belə bir cümləni qoysaq, gülüş doğurar? Yəni, normal, sadə bir cümlədə anası gəlmişdi, birlikdə direktorun otağına getdilər. Daha da çox ciddiyyətli bir cümlədir. Niyə üçün direktorun otağına gediblər? Yəni, nə olub ki? Bundan əlavə, yəni, ümumiyyətlə, anasının gəlməyi, direktorun otağına getməyi, burada gülüş yaradacaq bir şey yoxdur. Daha da ciddiyyət var. Yəni, ciddi bir səbəb olmalıdır. Daha sonra, pilləkəndən düşəndə yıxıldı, ayağı sındı, ona görə də evə qaçdı. Bu cümləni saxlayaq. Futbol yarışını izləmək üçün stadiona getdi. Baxaq, bu cümləni də desə yenə gülüş doğurmayacaq. Baxın, futbol yarışını izləmək üçün stadiona getdi. Yəni, bu da normal bir cümlədir. Amma baxın, pilləkəndən düşəndə yıxıldı, ayağı sındı, ona görə də evə qaçdı. İndi baxın, yıxılan, ayağı sınan adam necə qaça bilər, heç yeriyə bilmir. Yəni, ayağımız bir zədə alanda, burxulanda belə heç yeriyə bilmirik, qaldı ki, ayaq sınsın. Deməli, bu, yanlış bir cümlədir. Daha doğrusu, yanlış cümlə deyimdə, cümlə yanlış dəsində olaraq, məzmun cəhətdən. Elə ona görə də gülüş doğurur. Yəni, pləkənlə düşəndə ayağı yıxıldı, ayağı sındı, amma eyni zamanda da qaça bilir, evə qaçdı. Yəni, bu, əlbəttə ki, qoysaq, nə edər? Gülüş yaradar. Daha sonra, nöqtələrin yerinə uyğun sayı yazmaqla lətfəni tamamla. Müəllim soruşur, 8-i 2-yə böləndə neçə edir? Eninə ya uzununa, indi bunu da şagird deyir, eninə ya uzununa, eninə böləndə, uzununa böləndə, bunu biz özümüz nə edirik, tapmalıyıq. Baxın, eninə deyəndə, yəni bu şəkildə, uzununa deyəndə də yəni bu şəkildə. İndi gəlin 8 yazaq. Qırmızını da götürək. Mən başa salacağım niyə? Baxın, eninə deyəndə. Neçə aldıq? Baxın. 2 sıfırın birləşməsindən demək olar 8 yaranır da eninə olanda. Düzdür. Deməli, eninə böləndə neçə oldu? Eninə böləndə 0 bir dəqiqə. Eninə böləndə 0. Uzununa böləndə. İndi baxaq, eyni şeyi uzununa bölərək edək. Yenə 8 yazırıq. Aha, bu dəfə bölürük uzununa. Neçə alındı sizcə? Baxın. 3. Bu şəkildə. Yəni, baxın, digər hissəsində birləşdirsək, nə alındı? 8 alındı. Yəni, eninə böləndə 0, uzununa böləndə isə neçə alınır? 3 alınır. Bunu da göstərdik bu şəkildə. Davam eləyək. Diyaloqları elə tamamla ki, lətifə yaransın. Qızım, deyə bilərsəm, neçə materik var? 5, say zəhmət olmasa. Bunu, mənə də gəlir materi, bunu əvvəldə, yəni dərslikdə belə tapışıqlar var idi, oxşar. Bunu necə eləyə bilərik? Məsələn, gülməli alsın, materiklərin adını çəkməyərik. Say deyir. Burada saysaq nə edə bilərik? 1, 2, 3, 4, 5. Deyir, qızım, deyə bilərsən mi, neçə materik var? Deyir, 5, deyir, say zəhmət olmasa. Yəni, adlarını çək falan desə, yenə dərd yar, amma say deyir deyə burada gülməli ola bilir. Yazırıq. 1, 2, 3, 4 və 5. Belə.
Əli, de görüm insanlar ne için? İnsanlar için en faydalı quşlar hansıdır? Fikri yemek yanında olan bərk acımış Əli deyir. Yəni ki, beli olar da yeməli olanlar. Düzdür. Yeməli olanlar. Yeyilə bilənlər, yeməli olanlar. Bu şəkildə yaza bilərik. Əhməd, mənə uzun bir söz de. Uzun söz, rezin. Rezin, bu ki elə də uzun söz deyil. Amma, məsələn, amma dartdıqca uzanır. Belə yaza bilərik. Amma dartdıqca uzanır. Belə. Bu şəkildə yaza bilərik. Aha, keçirik növbəti tapşırımıza. Şəkilə bax, söz birləşmələri və cümlələr qurub yaz. Əvvəlcə sözləri şəkilə baxıb yazmalıyıq bunu. Şəkildə baxaq görək nələr var. Nə təsvir olunub. Məsələn, ümumi olaraq fəsli götürsək, qış fəslidir. Çünki görürsünüz, hər yerə qar yağıb, hər yer buzla örtülüb. Deməli, qış fəslidir. Daha sonra, məsələn, uşaqlar məktəbə gedirlər, hava soyuqdur. Sonra uşaqlardan biri yıxılıb, digəri ona kömək eləyir. Yəqin ki, dostudur ya da sinif yoldaşıdır, ona kömək eləyir. Necə yıxıla bilər? Ayağı sürüşüb yıxıla bilər də, düzdür? Bu şəkildə. İndi isə gəlin yazmağa başlayaq. Sözlərə nə yaza bilərik? Məsələn, birinci başlayaq, dedik, fəsildən başladıq elə. Birinci başlayaq qışdan. Qış. Hava, məsələn. Buz. Məktəb ola bilər. Uşaqlar ola bilər, çünki uşaqlar təsvir olunub. Daha sonra dost. Kömək. Sürüşmək. Bayaq dedi, çünki ayağı sürüşdü ona görə. Bunlar sözlərdir, yəni əsas istifadə edəcəyimiz sözlərdir. Açar sözlərdir, belə deyim. Söz birləşmələrinə yaza bilərik? Məsələn, qış. Qış günü. Qış günü. Ayağı sürüşmək. Şəkildə nə görürüksə onu təsvir eləməyə çalışırıq, yəni. Ayağı sürüşmək. Daha sonra, məsələn, oğluna gəlin, ayağı sürüşüb yıxılan oğluna bir ad verək. Məsələn, olsun Ayxan. Nə yaza bilərik? Ayxanın dostu. Ona kimdir kömək edən? Ayxanın dostu. Ayxanın dostu. Sonra burada hava yazmışdı. Havaya nə yaza bilərik? Soyuq hava. Söz birləşməsi nədir? İki və ya daha artıq sözün birləşməsindən yaranan soyuq hava. Aha. Bir də nə yaza bilərik? Ayxanın ayağı. Bu şəkildə mənə gəl çox yazmaq lazım deyil. Cümlələrimiz belə gəlsə çox uzun olacaq ona görə. Hansı cümlələri yaza bilərik? Məsələn, qış günü ilə başladıq elə. Məsələn, qış günlərindən biri idi. Təsvir edəyək də şəkili. Qış günlərindən biri idi. Hər tərəf buzla örtülmüşdü. Bir-iki hər tərəf buzla örtüləndə yerimək təhlükəlidir. Belə havalarda çölə çıxmaq da dəhşətli dərəcədə təhlükəlidir. Belə soyuq havada yerimək çox təhlükəli idi.
Lakin buna baxmayaraq uşaqlar görürük ki, uşaqlar məktəbə gedirlər. Lakin buna baxmayaraq uşaqlar məktəbə gedirdilər. Və birdən-birə Ayxanın ayağı sürüşdü. Ayxanın dostu ona yaxınlaşıb kömək etdi. Bu şəkildə yazaraq ümid varam yerləşər bura. Mən həmin cümlələri yazmağa gedirəm. Bəli, belə yazdıq. Qış günlərindən biri idi. Hər tərəf buz ilə örtülmüşdü. Belə soyuq havada yerimək çox təhlükəli idi. Lakin buna baxmayaraq uşaqlar məktəbə gedirdilər. Birdən Ayxanın ayağı sürüşdü. Ayxanın dostu ona kömək etdi. Yəni, bu şəkildə yaza bilərik. Əslində, bura yaza bilərdik ki, birdən Ayxanın ayağı sürüşdü, yıxıldı. Bunu da əlavə edə bilərdik. Amma gördüm ki, cümlələr çox olur və yer çatmayacaq. Ona görə çox uzun yazmadıq. Növbəti tapşırığa keçirik. Mürəkkəb cümlələri seç. Yeni tikilmiş binada 42 mənzil var. Nə var? Mənzil. Nədir? Var. Yəni, bu şəkildə. Əslində, suala cavab vermədən xəbər olur. Yeni tikilmiş binada 42 mənzil var. Baxın, bir mübtədası var, bir xəbəri var. Yəni, burada hər hansısa bir mürəkkəblikdən söz gedə bilməz. Mürəkkəb cümlələr nəyə demişdi? İki sadə cümlənin birləşməsindən, yəni yaranan cümlələrə mürəkkəb cümlələr demişdik. Burada sadəcə bir cümlə var və bir sadə cümlədir. Yeni tikilmiş binada 42 mənzil var. Xeyr, bu mürəkkəb cümlə deyil. Keçdik. Sonuncu qolu əli vurdu və komanda qalib oldu. Baxın, burada və ilə də ayrılıb cümlələr. Sonuncu qolu əli vurdu. Nə etdi vurdu? Kim? Əli. Əli vurdu. Nə etdi? Qalib oldu. Kim? Komanda. Gördünüz, ayrı-ayrı cümlələrdir və bir-birindən ayıranda fərqli mənalara, müstəqilliyə, yəni azadlığa sahib olan cümlələrdir. Bir-birindən asılı deyillər. Sonuncu qolu əli vurdu ayrı bir cümlədir. Komanda qalib gəldi ayrı bir cümlədir. Sadəcə ikisi də birləşib, xüsusilə də və bağlayıcısı ilə, ikisi də birləşib, nə edib? Mürəkkəb cümlə əmələ gətirib. Deməli, deyə bilərik ki, bu nədir? Mürəkkəb cümlədir. Daha sonra bunu silək. Asif dayanıb küçədən keçən maşınları sayırdı. Baxın, nə edirdi? Sayırdı. Kim sayırdı? Asif. Saymaq Asifə məxsusdur. Da baxın, bir mübtəda bir xəbər. Asif küçədən keçən maşınları sayırdı. Yəni, burada hər hansısa bir yerdən dayandırıb keçid eləyə bilərik cümləni. Asif dayanıb, Asif küçədən keçən maşınları görsüz alınmır. Yalnız bir şəkildə dediyimizdə bu tam olur, tam cümlə olur. Biz nə demişdik? Cümlə bitmiş fikri ifadə edir. Yəni, cümlə bitməlidir ki, fikri ifadə edə bilək. Düzdür? Yəni, biz oradan anlamalıyıq. Fikir yarımçıq qalmamalıdır. Çünki tərifi budur ki, cümlə bitmiş fikri ifadə edir. Bu, mürəkkəb cümlə deyil. Sadə cümlədir. Digəri ilə davam eləyək. Bu işi Samirə tapşırdım, çünki o məsuliyyətli ustadım. Baxın, tapşırdım şəxs sonluğu ilə baxırıq. Tapşırdım. Kim tapşırdı? Mən. Mən tapşırdım. İmlə baxırıq. Mən tapşırdım. Nə etdim? Tapşırdım. Kim? Mən. Mən yazılmasa da əvəzliyə yaza bilirik də. Düzdür, mən tapşırdım. O məsuliyyətli ustadı. Kimdir ustadı? Kim o? Gördünüz, iki sadə cümlənin birləşməsindən əmələ gəlib və mürəkkəb cümlədir. Mən bu işi Samirə tapşırdım ayrı bir cümlədir. O məsuliyyətli ustadı ayrı bir cümlədir. Deməli, biz buna nə deyirik? Bu, mürəkkəb cümlədir. Yazıcı ilə görüşdə müəllim, şagird və valideynlər iştirak edirdilər. İndi bilirəm, bəziləriniz deyəcəksiniz ki, müəllim, bu mürəkkəb cümlədir, bəs siz bayaq dediniz ki, burada və bağlayıcısı işlənir, bəs onda mürəkkəb cümlə olur, uşaqlar, relax, sakit olaq. Xeyr, buradakı və o və deyil. Burada baxın, sonuncu qolu əli vurdu, dayandırdım. Komanda qalib oldu. Ayrı-ayrı cümlələr də dedim, hər ikisi ayrı-ayrılıqda bitmiş fikir ifadə edir dedim. Düzdür, indi gəlin, digər cümləyə baxaq. Yazıcı ilə görüşdə müəllim şagird.
Cümlə bitdi. Yazçı ilə görüşdə müəllim şagird. Müəllim şagird nə edirdi? Bunun hərəkəti hardadır? Feili hardadır? Biz nə bilək ki, bu cümlədə tam olaraq nədən bəhs olunur? Cümlə sona çatdırılmadı. Cümlə bitmiş ki, ifadə etmədi. Onda bu cümlə olmur. Düzdür, bu ümumiyyətlə cümlə deyil. Burada sadəcə müəllim, şagird, valideynlər sadalayır. Müəllim, şagird, valideynlər. Biz də axırıncıda virgül qoymuruq. Nə ilə əvəz edirik? Və ilə əvəz edirik. Müəllim, şagird və valideynlər. Burada və iki cümləni bir-birinə bağlamır. Burada sözləri bir-birinə bağlayır və. Müəllim, şagird və valideynlər. Diqqətli olaq. Sözləri bir-birinə bağlayır. Cümlələri bir-birinə bağlamır. Burada cümlələri bağlayırdı bir-birinə, amma burada sözləri bağlayır. O cəhətdən diqqətli olaq. Yazıçı ilə görüşdə müəllim, şagird və valideynlər iştirak edirdilər. Nədirlər iştirak edirdilər? Kim? Müəllim, şagird və valideynlər. Bir mübtəda bir xəbər var cümlənin və sadə cümlədir. Belə. Bağlayıcıdan asılı olaraq fikri tamamlamaqla mürəkkəb cümlə yarat. Süfrə açıldı və, burada vəni görürsə, davam eləməlidir. Süfrə açıldı və qonaqlar əyləşdilər. Düzdür? Süfrə açıldı və qonaqlar əyləşdilər. Daha sonra, süfrə açıldı, lakin burada artıq qarşılaşdırma olmalıdır. Yəni, cümlələr bir-birinlə zidd olmalıdır. Süfrə açıldı, lakin qonaqlar gəlmədilər. Yəni, süfrə açılsa da qonaqlar gəlmədi. Qonaqlar gəlmədilər. Daha sonra, süfrə açıldı, çünki, biz nə demişdik? Çünki olan hissədə, yəni çünki bağlayıcısının olduğu cümlədə nə olmalıdır? Səbəb olmalıdır. Biz səbəb yazmalıyıq. Süfrə açıldı, nə səbəb açılıb? Qonaqlar gələcəkdilər. Ona görə. Süfrə açıldı, çünki qonaqlar gələcəkdilər. Hamısını qonaqla yazdım ki, daha yaxşı başa düşülə. Süfrə açıldı və qonaqlar əyləşdilər. Süfrə açıldı, lakin qonaqlar gəlmədilər. Süfrə açıldı, çünki qonaqlar gələcəkdilər. Belə. Ümidvaram ki, qaranlıq qalan bir məqam olmadı. Elə sözünüzə yaxşı baxın.